Yaxın vaxtlarda Azərbaycan tərəvəz və taxıl toxumuna olan tələbatını ödəməklə yanaşı onun ixracını da həyata keçirəcək. İsrailli mütəxəssislərin qurduqları müəssisə bu istiqamətdə ən son texnologiya əsasında yaxın vaxtlarda fəaliyyətə başlayacaq. İndiyə də müxtəlif kənd təsərrüfatı məhsulları üçün xaricdən toxum və tinglərin alınmasına 10 milyonlarla dollar vəsait xərclərinin, bu qədər vəsaitin xaricə çıxması və toxumların xaricdən alındığı üçün məhsulların da baha başa gəlməsi müsbət sayıla bilməz. Bu, Azərbaycanın bəzi kənd təsərrüfatı məhsullarının xarici bazarda rəqabətə davamlılığına da mənfi təsir göstərən faktorlardandır. Hazırda Azərbaycanda 200 min tona dək kartof, 400 tona dək isə tərəvəz toxumuna ehtiyac var. Bunun isə cəmi 2% qədəri daxili istehsal hesabına ödənilir. Bütün bu çətinliklərə son qoymaq üçün İsraildə olan mütəxəssislər Azərbaycanda tərəvəz və kartof toxumu istehsalı ilə məşğul olacaq müəssisə yaradırlar. Bu ilin sentyabrında istifadəyə verilməsi gözlənilən müəssisədə 100 milyon ədəd tərəvəz toxumunun istehsalı nəzərdə tutulur. Nəzərə alsaq ki, 1000 ədəd pomidor toxumunun qiyməti 300-400 manat arasında dəyişirsə, o zaman müəssisənin xarici bazarda böyük gəlir götürəcəyini demək olar. Bundan başqa müəssisədə 15 min ton kartof toxumda istehsal olunacaq. Həmin müəssisənin imkanları olacaq ki, istehsal olunan toxumlar ən yüksək səviyyədə qablaşdırılıb dünya bazarına çıxa bilsin. Azərbaycanda bugün olmayan tərəvəz hibridləri yetişdiriləcək ki, indiyə kimi Azərbaycanda tərəvəz hibridləri olmayıb. Ancaq sortlar yetişdirilib, hibridlər, məhsuldar, quraqlığa, nəqliyyatda danışmağa davamlı və həmin toxumlar dünya bazarına çıxmaq imkanı olacaq. Bugün həmin toxumların qablaşdırılması üçün sayılmasından tutmuş qablaşdırılmasına kifayət qədər bütün avadanlıqlar gəlib. İndiyə də bir sıra məhsullar üçün subsidiyalar müəyyən olunub. Bəzi məhsullarla bağlı isə bu qaydanın tətbiq olmaması həmin sahələrin inkişafında müəyyən çətinliklər yaradıb. Bütün bunlar nəzərə alınaraq bu sahədə də təkliflər hazırlanacaq. Uzun illər taxılçılığa, tərəvəzçiliyə, kartofçuluğa subsidiya kvotalar verilib. Bir neçə dəfə məndə olan məlumata görə müraciətlər olub. Üzüm tingi, meyvə tingi nə isə indiyə kimi subsidiya kvota nəzərdə tutulmayıb. Bu məsələlər də çox aktualdır. Onunla bağlı biz təkliflər hazırlayırıq. Bütün kvotaların və subsidiyaların ucundan verilməsi iqtisadi əsaslandırmağa əsaslanmalıdır. Qeyd edək ki, Ələddin Eyvazov Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzinin baş direktoru vəzifəsinə Kənd Təsərrüfatı Naziri tərəfindən bir həftə öncə təyin olunub. O, bir sıra problemlərin həlli üçün Nazirliyin 8 elmi tədqiqat institutu rəhbəri ilə görüşündə perspektivdə duran məsələləri müzakirə etdi. Elçin Mirzəyev, Sərxan Daşdəmirov, Cərcə.